orqanlarının kişi və ya qadın cinsinə uyğun gəlməyən genetik mutasiya keçirən uşaq doğulub. Həkimlər yeni doğulan körpənin cinsini müəyyən edə bilməyib. Qeyd olunub ki, sonradan belə uşaqlarda problem yalnız cərrahiyyə yolu ilə həll edilə bilər. Eyni zamanda həkimlər bilib ki, gender pozuntusu Rusiyanın Tümen şəhərində doğulan uşağın gələcəkdə yetkin valideyn ola biləcəyi şübhəlidir. Belə bir pozuntusu olan uşaqların doğulmasının səbəbləri bir qayda olaraq cinsi orqanın formalaşmasında iştirak edən bir sıra genetik mutasiyalardır deyə mütəxəssislər bildirib. Qeyd edək ki, anadan gəlmə qüsurlar ümumiyyətlə analarda olan xroniki xəstəliklərin, kəskin infeksiyaların və digər səbəblərdən yarana bilir.